Ötən gün Quba rayon Bəşir Səfəroğlu adına mədəniyyət mərkəzində Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunan tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin həyat yolundan bəhs edən Xalqa Bağışlanan Ömür adlı sənədli filmə baxıblar. Filmdə Ulu Öndərin müstəqil Azərbaycanın ərsiyə gəlməsində verdiyi mübarizədən və onun keçdiyi çətin və məşəqqətli, həmçinin örnək həyat yolundan bəhs olunub. Bildirilib ki, Azərbaycanın tarixi və taleyi Heydər Əliyevin adı ilə qırılmaz tellərlə bağlıdır. Müstəqillik illərində xalqın ictimai, siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz onun qətiyyətli iradəsi ilə ərsiyə gəlib. Heydər Əliyev rəhbərlik etdiyi dövr ərzində daim tərəqqüsü üçün çalışdığı, zəngin mədəniyyəti, böyük tarixi keçmişi ilə həmişə qürur duyduğu və gələcək nəsillərin taleyi üçün düşündüyü doğma yurdu Azərbaycanı bir dövlət kimi zamanın ağır və sərt sınaqlarından çıxarıb. Heyran etdiyi ümummilli lider Heydər Əliyevin ömrü bir qəhrəmanlıqdır. Daha sonra Ulu Öndərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edən Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev qeyd edib ki, böyük siyasi və dövlət xadimi olaraq hələ sağlığında canlı əfsaniyə çevrilən Heydər Əliyev fenomeni həmişə diqqətləri cəlb edib, dünya Azərbaycanlılarının ümummilli liderinin heyranlıq doğuracaq dərəcədə coşqun siyasi fəaliyyəti istər ölkə, istərsə də dünya mətbuatında geniş işıqlandırılıb. Bu ayın 14-də Heydər Əliyevin Respublikaya rəhbər təyin edilməsi ilə Azərbaycanın tarixində və tarixində çox böyük dönüş başlandı. Milli qurur hissinin güclənməsi, sosial, iqtisadi və mədəni həyatın dirçəlişi üçün əlverişli zəmin yarandı. O vaxta qədər respublikamız keçmiş yerinin geridə qalmış respublikalarından biri hesab olunduğu halda qısa vaxtda ən qabaqcıl respublikalardan birinə çevrildi. Bildirilib ki, bugün ölkəmiz bu siyasətin uğurlarını hiss edir, onunla yaşayır və faydalanır. Bu siyasətin icraçısı Ulu Öndərin layiqli davamçısı cənab İlham Əliyevdir. Onun rəhbərliyi ilə Heydər Əliyev siyasəti yaşayır və uğurla davam etdirilir. Heydər Əliyev siyasəti Azərbaycanın uğurlarının əsasıdır və gələcəyə istiqamətlənib. Onun siyasi kursu dövlət müstəqilliyimizin qorunub saxlanılması və möhkəmləndirilməsi, Azərbaycanın beynəlxalq imicinin yüksəldilməsi, sosial-iqtisadi tərəqqiyə nail olunması kimi ağır və tali yüklü məsələlərdə əvəzsiz rola malikdir. Sonda Xalqa Bağışlanan Ömür adlı ədəbi bədii kompozisiya göstərilib. Dağız yerinəsi tanımıram, uca dağın ucasısan, zirvələrin zirvəsisən, sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Hər gün, hər dən, tarix boyu meydandasın.